Allah bazi zaman və ya məkan və ya hətta məxluqattan onlara müraciət edəndə özünə aididir ki, müraciət edir. Məsələn Şəhrullah. Məsələn Beytullah. Məsələn Abdullah. Allah bəndələri məxluqları içərisində peyğəmbər buyurur ki, öz bəndələri içində bizi biz məni və əhli beytimi özünü bəndə olaraq seçdi. Əbuduhu və rasul. Həqiqi bəndə onlardılar. Və ya məkanlar içində Beytullah var, Allahın evi. Həmçinin peyğəmbərin mədəniyyətə olan həramı. Bunlar buyurur ki, Allahın məkanlarıdır. Yəni Allaha xass olan, Allahın ən çox dəyər verdiyi məkanlardır. Ona görə də çoxlu fəzilətli ə məqamlar zamanlarda, bəzi zamanlarda olan ə, xüsusi ə, dualar, mərasimlər həmin məkanlarda qeyd olunur. Və ya bəzi ə, günlər və gecələr var ki, Allahə məxsus, məsələn, cümə gecəsi, gecələrdən. Nəhmey şaban gecəsi. Əhyaq qədər gecələri, bayram gecələri, fitr və qurban bayramı gecələri. Bunlar Allaha məhsul olan gecələrdir. Günlər içində həmçinin Cuma bayramı, Ramazan və Fitr bayramı, Niybe Cəban günü, Aidullahəl-Əkbər olan Qədirxu bayramı. Bunlar Allaha Yevmollohul Əkbər deyillər Qədirxu bayramına. Allahın günü, Allahın ən böyük günü. Allaha məhsul olan günlər, saatlar, məkanlardır.